Denizin dibinde yaşayan gayri-adi canlı nudibranchlar, deniz dovşanları. Maraqlı görünüşə, ehtişamlı və parlaq rənglərə malik olan dəniz dovşanları çanaqsız ilbiz növüdür. Dənizin dibində yaşayan bu ilbizlərin bədəni yumuşaqdır. Özlərini qorumaq üçün çanaqları yoxdur. Bu xarici görünüşü bir çox canlılar üçün cəlb edici olsa da, çox az canlı dəniz dovşanı ilə qidalanır. Çünki dəniz dovşanlarının heyran edici rəngləri düşmənlərinə çox zəhərli olduqlarından xəbər verir. Bu dəniz ilbizi növünün diqqətə layiq bir xüsusiyyəti güclü zəhər daşıyan dalayıcı hüceyrələrə sahib olmasıdır. Canlı məhz bu dalayıcı hüceyrələri sayəsində düşmənlərindən asanlıqla qorunur. Dəniz dovşanları bu dalayıcı hüceyrələri özləri istehsal etmirlər. Hidr adlanan zəhərli canlıları yiyir və onları həzm etmirlər. Bu canlılar dəniz dovşanlarının həzm sistemi içərisində qoruyucu siliklə örtülür və dalayıcı hüceyrə kimi onu qoruyurlar. Əlbəttə ki, dəniz dovşanlarının hidraların zəhərli olduğunu, bu zəhərin ona zərər vermədiyini, lakin düşmənlərindən qorunmasına kömək etdiyini bilməyi mümkün deyil. Belə bir şeyi təcrübədən keçirərək öyrənməyi də qeyri-mümkündür. Bəs dəniz dovşanları bu maraqlı müdafiə üsulunu necə kəşf ediblər? Burada açıq-aydın bir həqiqətlə qarşılaşırıq. Həm naxış və rəng müxtəlifliyi ilə, həm də zəhərlərini əldə etmə üsulları ilə maraq doğuran dəniz dovşanına nə etməli olduğunu ilham edən, bədənlərində hidraların zəhərini zərərsizləşdirən sistemi yaradan bütün kainatın Rəbbi Allahdır. Allah bütün canlıları müxtəlif rənglərdə və çox fərqli xüsusiyyətlərdə yaradır. Allahın sonsuz gücünü görüb dərk edən insan Allahı təqdis edərək, yalnız Allahın razı olacağı şəkildə yaşamalıdır. Allah bir ayədə belə buyurur. Qovulmuş şeytandan Allaha sığınıram. İnsanların, heyvanların və davarların da bu cür müxtəlif rəngləri vardır. Allahdan öz bəndələri içərisində ancaq alimlər qorxar. Həqiqətən, Allah yenilməz qüvvət sahibidir, bağışlayandır.